sülh məramlılarının müşayiəti ilə Kəlbəcərə Xudavəng monastırına gələn erməniləri Azərbaycan hərbçiləri dayandırıb. Səfər haqqında öncədən məlumat verilmədiyi üçün geri qayıtmaları tələb olunub. Ermənilər keçid icazəsi almaq üçün 3 saat gözləyib, lakin yenə də əraziyə daxil ola bilməyiblər. Daha sonra onlar Xankəndinə qayıdıb. Yeni Sabah AS xəbər verir ki, bu barədə siyasi şərhçi jurnalist Asif Nərimanlı bildirib. O qeyd edib ki, Rus sülh məramlılarına rəğmən hərbiçilərimizin ermənilərə icazə verməməsi xüsusilə diqqət çəkir. Müharibədən sonra Azərbaycan ermənilərin Xudavəng monastırında ibadət etməsinə icazə verir, lakin bu haqda əvvəlcədən xəbər vermək lazımdır. İndiyə qədər monastırı ziyarət edən ermənilərin təxribat xarakterli addımları müşahidə olunub. Bununla yanaşı, monastır ətrafında Rus sülh məramlılarında funksiyasından kənar ermənilərin xeyrinə fəaliyyəti ilə qarşılaşmışıq. Bu hallarla bağlı etiraz edilsə də, Ruslar və onlara güvənən ermənilər istədiyini edir, bir çox hallarda icazə məsələsinə barmaq arası baxırdılar. Jurnalistin fikrincə, artıq Ruslar istədiklərini edə bilmirlər. Ermənilərin Rus sülh məramlılarının yanında gəlməsinə baxmayaraq geri qaytarılması bunun növbəti nümunəsidir. Bir neçə gün öncə də Fransadan olan jurnalistlərin Ermənistanın icazəsi ilə Xankəndinə baş çəkmək istəyinin qarşısı alınıb. Onlara bura Azərbaycan torpağıdır, icazəni Bakıdan almalısınız deyilib. Situasiya dəyişib, səbəb Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətə başlamasıdır. Türkiyə hərbçilərin gəlişindən sonra əli güclənən Azərbaycan sülh məramlılara da ermənilərə də yerini göstərir.